Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə Alçıban işlərində bir neçə məhsullar ki var, onlardan istifadə olunur. Bəzi yerlərdə bəzən vacib məsələlərdən biri ki var, ondan istifadə etmək lazımdır. Gördüyünüz bu əlimizdə olan izolentdən, izobatdan istifadə edəcək. Bu harda istifadə olunmalıdır və nə üçün istifadə olunmalıdır, effekti nədir? Onun haqqında sizə geniş məlumat verəcək. Gördüyünüz bu əlimizdə olan izolent və bu TU profili, yəni tavan uslu bu cür formada adlanır. Gördüyünüz bunun arxasında sarı lent, bunu koparırıq. Lenti kopardıqdan sonra gördüyünüz bu TU-nu arxasına yapışdırırıq. Yapışdırdıqdan sonra gördüyünüz kimi izolenti bura səliqəli formada yapışdırdıqdan sonra bunu gördüyünüz kimi tamamen baş tərəfində yapışdırdıqdan sonra işe başlamazdan əvvəl sizə qısa bir məlumat verək ki, bir müddət əvvəl gördüyünüz kimi bu hissənin polun çəkilişini sizə göstərirdik. Polun izolyasiyası, polun səs verməsi. Gördüyünüz kimi çox adamlar bizə suallar verirdilər və iradəli bildirirdilər ki, bəs siz divarları işləməmişdən əvvəl, sulağı vurulmamışdan əvvəl necə olur ki, polu vurursunuz? Onlara biraz səbir etməyimizi tövsiyə edirdik ki, divarda heç bir iş görülməyib, amma siz polu vurursunuz. Bu kimi sualları növbəti videolarda sizə cavablandıracaq ki, biz burada... Amma indi demək olar ki, vaxtı gəlib, çatdı. Gördüyünüz kimi yuxarı hissələrə artıq kodlar verilib, bir hissəsi işlənib və nəzərə aldıq ki, bir hissəsinin də çəkilişini edib sizə təqdim edək. Gördüyünüz kimi polun, demək olar, kanitindən kodlarımızı vermişik. Digər kodlar da buradadır, yuxarı hissələrlə birləşdirilib. Bu da əlimizdə gördüyünüz TU profili. Bayaq gördüyünüz kimi bura izolenti yapışdırdıq. İzolenti bura yapışdırmaqda əsas məqsədini indi sizə deyəcək. Gördüyünüz kimi bu taxta məhsuludur. Taxta məhsulunun üzərinə profil qoyduqda və sonradan aralarında məsafələr olur və həmin məsafələrdən də soyuqdur, böcəklərdir, deformasiyadır, səsdir, bu kimi elementlər digər otağa keçə bilir. Bu kimi narahatçılıqların qarşısını almaq üçün bu gördüyünüz izolentdən istifadə etməyi sizə tövsiyə edərdik. Biz bunu kodun üzərinə qoyacaq, artıq kodu vermişik. Kodun üzərinə qoyduqdan sonra şurupla bərk edəcək. Gördüyünüz kimi TU profilini koda qoyduqdan sonra kodu yəqin ki görürsünüz, bax bu hissədə üstdən biz bunu şurupluyuq. Gördüyünüz kimi bu minvalla da işlərimizi davam edirik. Ola bilər ki sizdə də sual yaratsın ki bu divara sulaq vursaydınız daha yaxşı olardı, nə bilim başqa məhsul vursaydınız daha yaxşı olardı, nə bilim alçıbanı profili. Bu kimi sualların qarşılığında biz 114 üçün təmir qrupunun şizratçısı olaraq cavablandırırıq ki, bu kimi alçıban və izolyasiya işləri zaman baxımından və maliyyə baxımından daha effektiv olur. Gördüyünüz kimi profillər artıq işlənib, indi bunun arasına mineralyum izolyasiyası yerləşdirdikdən sonra alçıban işlərimizə start verəcək. İkinci təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.